Aprelin 29-da Beynəlxalq Mətbuat Mərkəzində qeyri-hökumət təşkilatlarının qeydiyyat probleminə həsr olunan dəyirmi masa keçirilib. Tədbir Demokratik Təsisatlar və İnsan Hüquqları İctimai Birliyi tərəfindən qeydiyyatdan keçməyən QHT-lərin məhkəmələrdə müdafiəsinin təşkili layihəsi çərçivəsində təşkil olunub. Təşkilatın sədri Elçin Abdullayevin sözlərinə görə, QHT-lərin dövlət qeydiyyatına alınması üçün qeydiyyat sənədlərinin hazırlanmasında təsisçilərə hüquqi yardım göstərilib. Layihə çərçivəsində qeydiyyata alınmayan QHT-lərin məhkəməyə müraciət üçün iddialarının hazırlanması və müdafiəsi təşkil edilib. Təşkilat sədri vurğulayıb ki, QHT qeydiyyatını həyata keçirən orqanların vəzifəli şəxsləri gərəksiz müqavimət göstərir. QHT-ləri qeydiyyata almır və bu ölkədə demokratiya və insan hüquq və azadlıqlarının olmamasını şərtləndirən əsas amildir. Bugün QHT-lərin qeydiyyat problemi siyasi maraqdan çox məmur marağına çevrilib. Problemin həlli üçün QHT-lərin, xüsusən QHT koalisiyasının əlaqələndirmə şurası yaradılmalı və ciddi müzakirələr aparılmalıdır. QHT-lərin fəaliyyəti üçün hakimiyyət tərəfindən yaradılan məhdudiyyətlərin aradan qaldırılması və dövlət strukturlarıyla əməkdaşlığın yaradılması lazımdır. Bütün bunlara əməl olması üçün QHT-lər müzakirələr aparmalı, beynəlxalq təşkilatlar və səfirliklərlə əməkdaşlığı gücləndirməli və hökuməti dialoqa cəlb etməlidir. Bildiyiniz kimi, qeyri-hökumət təşkilatlarının qeydiyyat problemi daimi müzakirə olunan aktual mövzulardandır. Bu problem ümumiyyətlə bugünə qədər müzakirələrə baxmayaraq bugünə qədər həllini tapmamışdır. Bildiyiniz kimi, bizim təşkilat artıq 8 ildən çoxdur ki, bu işlə məşğuldur və bu işləri kompleks həyata keçirir. QHT-lərin qeydiyyat sənədlərinin hazırlanması, onların məhkəmələrdə yerli məhkəmələrdə müdafiəsi və beynəlxalq məhkəmələrdə müdafiəsini təşkil edirik. Ümumiyyətlə, biz düşündük ki, ümumiyyətlə, QHT-lərin qeydiyyat problemini və bu sahədə qanunverici təkmilləşdirməsi üçün nə edə bilərik və düşündük ki, bu məsələləri kütləvləşdirmə ən yaxşı yoldur. Çünki artıq biri var ki, Azərbaycanla bağlı Avropa İnsan Hakları Məhkəməsinə QHT-nin qeydiyyatına bağlı bir neçə iş gedir. Bir də var ki, bu kütləvi hal ola və təbii ki, bu kütləvi hal hökuməti və beynəlxalq təşkilatları düşündürməyə məcbur edəcək və biz bu işimizi davam etdiririk və gələcəkdə davam etdirəcəyik və hesab edirik ki, kütləvi məhkəmə halları mütləq dövləti bu sahədə fikirləşməyə vadar edəcəkdir. Perspektiv layihələrdən nə gözlənilir? Ümumiyyətlə, biz bildiyiniz kimi Almaniyanın Dünya üçün Çörək təşkilatı var. Bu işlərin davam etməsi üçün bizə dəstək verirlər ki, biz bu işləri davam etdirək. QHT-lərin qeydiyyat məsələsini, QHT-lərə hüquqi yardım, QHT-lərin idarə etməsi, QHT-lərin sənədləşmə işlərinə yardım etməsini nəzərdə tutulur. Hesab edirik ki, bu layihə Azərbaycanda vətəndaş cəmiyyətinin, xüsusən də QHT-lərin aktiv fəaliyyətinə dəstək verəcəkdir, xüsusən regional QHT-lərin fəaliyyətinə böyük yardım göstərəcəkdir.